Matta 8-ci fəsil. İsa dağdan indiyi zaman böyük bir izdiham onun ardınca getdi. Bu zaman cüzamlı bir adam yaxınlaşıb, Ya Rəb, əgər istəsən, məni pak eləyə bilərsən, deyərək ona səcdə qıldı. İsa əlini uzadıb ona toxundu və dedi, İstəyirəm, pak ol. Dərhal bu adam cüzamdan pak oldu. İsa ona dedi, Bax, heç kəsə bir söz demə, lakin get özünü kahinə göstər. Hər kəsə şəhadət olsun deyə Musanın buyurduğu təqdimi apar. İsa Kifirnahuma girərkən, bir yüzbaşı ona yaxınlaşıb yalvardı. Ya Rəb, xidmətçim iflic olub. Evdə yatır. Çox istiraf çəkir. İsa ona dedi, Mən gəlib ona şəfa verəcəyəm. Yüzbaşı cavab verərək dedi, Ya Rəb, mən layiq deyiləm ki, sən mənim evimə girəsən. Amma bir söz söylə, onda xidmətçim sağalacaq. Çünki mən də tabiçilik altında olan bir adamam. Mənim də tabiçiliyimdə əsgərlər var. Birinə get deyirəm, o gedir. Digərinə isə gəl deyirəm, o da gəlir. Quluma bunu et deyirəm, o da edir. Bunu eşidən İsa heyrət etdi. O, ardınca gələn xalqa dedi, Sizə doğrusunu deyirəm, İsraildə heç kimdə belə böyük iman görmədim. Sizə deyirəm ki, şərqdən və qərbdən bir çoxu gələcək və səmavi padişahlıqda İbrahimlə, İshaqla və Yaqubla bir süfrəyə oturacaq. Amma bu padişahlığın əsl övladları isə qaranlıq çölə atılacaq. Orada ağlaşma və diş qıcırtısı olacaq. Sonra İsa yüzbaşıya dedi, Get, qoy sənin imanına görə olsun. Xidmətçisi də o saat sağaldı. İsa Peterin evinə gəldi. Onun qaynanasının qızdırma içində yatdığını gördü. İsa onun əlinə toxundu və qadının qızdırması düşdü. Qadın qalxıb İsa'ya xidmət eləməyə başladı. Axşam olduqda isə cinə tutulmuş bir çox adamı İsa'nın yanına gətirdilər. O, sözlə ruhları çıxartdı və xəstələrin hamısına şəfa verdi. Bu, Yeşaya peyğəmbər vasitəsilə söylənən bu sözlər yerinə yetsin deyə baş verdi. Bizim xəstəliklərimizi o çəkdi. Naxoşluqlarımızı öz üzərinə götürdü. İsa ətrafında izdihamı gördükdə əmr verdi ki, o biri sahilə keçsin. Bu zaman bir ilahiyyatçı ona yaxınlaşıb dedi, Məllim, sən hara getsəm, sənin ardınca gedəcəyəm. İsa ona dedi, Tülkülərin də yuvası, göydə uçan quşların da yuvası var. Amma bəşər oğlunun başını qoymağa belə yeri yoxdur. Şagirdlərindən bir başqası İsa'ya dedi, Ya Rəb, mənə icazə ver, əvvəlcə gedim atamı dəfn eləyim. İsa ona dedi, Ardımca gəl, qoy ölülər öz ölülərini dəfn etsin. İsa qayığa mindiyi zaman, şagirdləri də onun ardınca getdi. Göldə elə böyük tufan qopdu ki, qayıq dalğalarla örtüldü. Amma İsa yatırdı. Şagirdlər yaxınlaşıb İsanı oyadaraq dedilər, Ya Rəb, bizi xilas elə, biz həlak oluruq. İsa onlara, Ey imanı az olanlar, niyə qorxursunuz? Dedi. Sonra durub küləklərə və gölə qadağan elədi. Onda dərin sükut çökdü. Onlar heyrət içində qalıb dedilər, Bu necə bir adamdır ki, küləklər də, göl də ona itaət eləyir? İsa o biri sahildə yerləşən Qadarallıların diyarına gəldiyi zaman,
qəbir mağaralarından çıxan cinə tutulmuş iki nəfər onunla qarşılaşdı. Onlar elə təhlükəli idi ki, heç kim o yoldan keçə bilmirdi. Budur, onlar bağırdılar. Ey Allahın oğlu, bizdən nə istəyirsən? Buna vaxtından əvvəl bizə istiraf verməyə gəlmişsən? Onlardan uzaqda böyük bir donuz sürüsü otlayırdı. Cinlər İsa'ya yalvardılar. Bizi qovacaqsansa bu donuz sürüsünə göndər. İsa onlara, gedin, dedi. Cinlər də adamlardan çıxıb donuzların içinə girdi. Beləliklə bütün sürü uçurumdan aşağı, gölə atılıb suda boğuldu. Donuz otaranlarsa qaçdılar. Şəhərə gəlib hər şeyi və cinə tutulmuş adamların başına gələn əhvalatı xəbər verdilər. Bundan sonra bütün şəhər əhalisi İsanı qarşılamağa çıxdı. İsanı görəndə ona yalvardılar ki, onların bölgəsindən çıxsın.